Assalamu alaikum. Mən ismim Kadirov Fırqət. Android dəstələr güruhunda okuyman. Mən bir yerə gəlmə 2 ay vaxt buldu. 2 ay içində Java və Android Studio proqramlarında işləsini öyrəndim. 2 ay davamında mən yenə düzgən dizaynım işinliyim buldu. Bu proqramımızı işləş prinsipi məqsədi bu kampaniyanın proqramması bir adam şu kampaniyaya işe girecek vaxtı üç proqramı arkalı özünün sorunamasını kaldırışı mümkün. Məsələn, birinci bölümümüzdə Mucaz Koşuş deyən cayımız var. Mucaz Koşuş deyən cayımızda istəyilən adam özünü iş öyrə özünün məlumatlarını kaldırışı mümkün. Kim bir yerdə bərçə büyürtmələrdən yer var. Bu kampaniya haqqında kampaniyaya kim niçik büyürtmə bərgən olsa şu bərçə büyürtmələr bölümünə düşədi. İş vaxtı olsa məsələn, bir adam işe girecek vaxtı iş bölümləri boladı da şu iş vaxtlarını bilmək üçün iş bölümü arxalı tapıb alışı mümkün. Məlumat bu isə opsi kampaniya haqqında niçik təşkil tapqan vaxtı, başlıqları, həm mücavaz haqqında məlumatlar, həm məsələn iş bölümündə, məlumat bölümündə duradı. Bu bölümlə menyu bölümü, ikən xalasaq bildirişnama qoyub qoyuşumuz mümkün bizə verə. Bir Lafona deyən bir kampaniya şuna dizilgən proqramma. Mən şu 2 ay davamında şu proqrammanı düzüşünü, dizaynı düzüşünü öyrəndim. Ləkin bu proqramma hələ toluq işə düşkəni yox, funksiya bəcərmidi, prosto dizayn düzülgən. Xuda xalasa şu 4 aylık kurs içində mən bu proqrammanı bütünlüyücə düzüb, işə düşüncə, işə çürüb, kən tapşırış internetə qoyuş niyyətim var. Mən bu data oku mərkəzinə gəlsəm nə əldən, bu Android dəsturlaş boyunca bilmem yok idi. 2 ay davamında şu nərsəni öyrəndim. Bir yerə gəlgəndən kən adam güclü motivasiya payda buldu məndə. Bu Android dəsturlaşə qızıqış güçə idi. Mən bu dərəcədə qızıqarla bolar da boylamadım. Şu data oku mərkəzinə gəlgəndən kən motivasiya bərdim ona şu nərsəyə qat işləşdim öyrəndim. Qızıqışım güçə idi. Ki, bu data oku mərkəzində muxt zor ekən.